güclü qarşamaxıda bir ailəni evsiz qoyub. Hadisə Şamaxının Qız Meydan kəndində kənd sakini Cəbrail Cəbiyevə məxsus yeni tikilmiş 2 mərtəbəli yaşayış evində baş verib. Belə ki, bugün ev sahibləri evdə olduğu vaxt qarın ağırlığına tab gətirməyən tikilinin dam örtüyü uçub, ev qəzalı vəziyyətə düşüb. Hadisə zamanı evin ikinci mərtəbəsi tamamilə dağılıb. Birinci mərtəbəsində yeni təmir olunmuş otaqlara ziyan dəyib. Otaqların divarlarında çatlar yaranıb. Evin tavanı, döşəməsi və evin içindəki əşyalar suyun altında qalıb. Hadisə zamanı xəsarət alan olmayıb.